Beyin bağa benziyor. Beynimiz zirek ve bacarıqlı bir uşaq kimidir. Herkesin beyni başkalarınki ilə fərqlidir. Birinin beyninə əl vurmaq, ya da onu gözlə görmək olmaz. Ancaq herkesin başında bir zad var ki, həmişə işləyər və çeşitli işlər görər. Beynimiz düşünər, çeşitli məsələləri həll eləyər, hiss eləyər, qulaq asar, baxar və hər bir zat haqqında bizə xəbər verər. Bəzi vaxtlar beynimiz o qədər qarışır ki, artıq heç bir şeyin haqqında düşünə bilmərik. Belə vaxtlarda tamamən gic ola bilərik, fikirlərimiz bir-birinə qarışa bilər. Belə durumlarda yuxumuz bir-birinə dəyər, düşünə bilmərik, rahat yuxuluya bilmərik ya da təzə şeyləri öyrənmək və sevdiyimiz işləri görmək üçün hazırlana bilmərik. Beynimiz deyə bilərik ki, çox ilginc bir bağa bənziyər. Hər bağda çeşitli yollar var, bu yolların hər biri fərqli yerlərə çatar. Bağlarda büyük yerler var. Bu yerlerde oynamak olar ya da çeşitli şeyler ekmek olar. Bağbanlık eləmək ve sevimli bitkileri ekip becermek için yerler var. Her bağda hem de helali ihtiyacımız olmayan şeyleri koyup geleceğe için saklayabileceğimiz yerler var. Beynimiz bağa bənziyər. Maraqlı bölümləri var. Bu bölümlərin köməyi ilə böyüyərik, yeni şeylər öyrənərik. Elə bölümlər var ki, onların yardımı ilə bir zatlar yaradıb xoş keçirə bilərik. Həm də elə bölümlər var ki, orada xatirələrimizi saxlayırıq. Beynimiz hər zaman öz yerindədir. Ancaq bəzi vaxtlar başımız o qədər qarışıq olur ki, onu tamamilə unudarıq. Beynimizin danışmağa çox sözü var. Bəzən bir bucaqda sakit oturub, gözlərimizi yummağımız yetərlidir. Beyin bağına tamaşa eləmək və səsləri dinləmək çox-çox gözəl olur. Beyin bağına qayıda bilmək üçün bir neçə saniyə dözməli və dinci olmalıyıq. Aram olub bədənimizə diqqət elədiyimiz zaman maraqlı şeylər öyrənirik. Məsələn, nəfəs alıb verəndə qarnımız yavaşca aşağıya, yuxarıya inib qalxır. Nəfəs çəkdiyimiz zaman öncə ağzımızdakı hava sərin olur. Sonra nəfəs verəndə işiyə çıxan hava isti və rütubətli olur. Elə bu şəkildə bir az da sakit qalsaq, yavaş-yavaş nəfəs çəkməyimizin səsini də eşidə bilərik. Bir az daha sakit qalıb diqqət eləməyə davam eləsək, beynimizin bağını görə bilərik. Oradakı səsləri eşidə bilərik. Sonra düşüncələrimiz, fikirlərimiz bir-bir tapılıb gələrlər. Torpağın bağrından çıxan çiçəklər kimi bəzən fikirlər az olarlar, bəzən də çox-çox olarlar. Düşüncə çiçəkləri ilə özəl bir iş görməyimizə ehtiyac yoxdur. Yalnızca diqqətimizi toplayıb, onlara tamaşa eləməyimiz yetərlidir. Çox vaxt fikirlər bir-bir gəlib çatarlar, ancaq bəzən çox-çox yeyin gələrlər. Onların birinə çox diqqət elədiyimiz zaman diqqətimiz o biri fikirlərimizdən yayınar. Özəl bir fikir bizi çox incidəndə onu buraxıb yavaşca o biri fikrin gəlməsini gözləməliyik. Beyin bağımızda böyüməkdə olan fikirlərə yaxşı diqqət yetirsək,
özümüz də aramlaşarıq. Sakinləşəndə yenə də dünyadakı səslərə qulaq asıb, çevrəmizdəki kiçik və böyük şeylərdən ləzzət ala bilərik. Beynimiz hər zaman yerində və düşüncə çiçəklərimiz hər gün daha da dirçəlir. Beynimizin bağına qayıdanda fikirlərimizi daha rahat düzənə və səliqə səhmana sala bilərik. Düzənli, dinç və ilginç.